Salam əziz izləyicilər, Mart ayının 12-si 2025-ci il Ağdərə rayonunun Başgüney kəndindən bura Başgüneyində orta güney nərəsidir. Fərqi yoxdur. Bu Başgüney fərqinin altıdır. Başgüney kəndinin aşağı hissəsidir. Bu da Xankəndi yoludur. Nəzərinizə çatdırım ki, burada Ümidvar müəllimin atası şəhid olub. İndi ətraflı Ümidvar müəllim özünü təqdim edin. Mən Aslanov Ümidvar Məsələoğlu 1992-ci ildə atam və bacım, bir də ki bacımın körpə evladı. Bax, ermənilər tərəfindən burada şəhid olmuşlar. Niva maşını ilə getdi. Bunlar buradan gəlib ki, rəhmətlik buradan Sırxavənd istiqamətinə keçələr. O zaman ermənilər səhər gəlib, burada körpü var. Bax, bu körpünün qavağa getmir. Bu körpünün aşağı hissəsinə yarısı olub, yarısı burada. Buradan Nivada bunları şəhid ediblər. Maşın gelib buradan. İndi bura çökübdür. O zaman belə idi. Gelib oraya, orada maşın yoldan çıxıb dirənib ora. Çox təəssüflər olsun ki... Atanızın adını bərbaq danış. Atanızın adını deyib, bacınızın deyib. Aslanov Məstəli Rəşidoğlu. Bacım Ofeliya Aslanova Məstəli qızı. Bəli. O evladı Köçəriyev Cahid. Çox təəssüflər olsun ki, o zamanları ermənilərdən biz o uşağın nə ölüsün, nə dirisini ala bilmədik. İndiyə qədər də heç bir məlumat o haqqında yoxdur. Bəli. Düzdür, o zaman Allah ruhun şad eləsin, rəhmətlik milli qəhrəmanımız Allahverdi Bağırovun köməkliyi ilə o zamanları meyitlərimizi Əskəran istiqamətində aldıq. Amma uşaq haqqında hələ bu saatda heç bir məlumatımız yoxdur. Allah bütün şəhidlərimizə rəhmət eləsin ki, bugünkü günü bizə yaşadıqlar, gəlmişik biz heç olmasa şəhidlərimizi, ölənlərimizin məsələn yerində baxırıq, ondan təsəlli alırıq. Allah hökumətimizi, dövlətimizi qorusun. Allah şəhidlərimizə rəhmət eləsin. Qazilərimizin canı sağ eləsin. Bütün o zaman döyüşdə, o zamanki döyüşdə, indiki döyüşdə nə qədər əməyi olanlar var, Allah onların canı sağ eləsin. Allah dövlətimizi qorusun, hökumətimizi qorusun, prezidentimizi qorusun. Bugün biz şəhid ailələri gəlmişik, bax, ziyarət eləməyə. Əziz izləyicilər, Mart ayının 12-si 2025-ci il. Bax, şəhidlərimizi bugün gəlmişik, anım günüdür. Allahın möcüzəsi. Biz 92-də çıxanda burada yarım metr qarı var. Bəli, amma gün çıxıb. Bugün gəlmişik. Elə bil ki, bu yerlərimiz azad olub deyə təbiət də dəyişir. Amma 92-ci ildə əhali bax bu meşələrdən sürünə, hansı zülümdən... Hala indi də qar var, görürsünüz. Hansı vəziyyətdə çıxaq. Bir daha şəhidlərimizə Allah rəhmət eləsin. Bütün veteranlarımızın canı sağ eləsin. Bütün o döyüşdə əməyi olanların Allah onlara can sağlığı versin. Amin. Nəzərinizə çatdırdım ki, əziz izləyicilər, bu yol Ağdərə Xankəndi magistral yoldur. Yəni bu qədimi yoldur, bu yol. Zonadan gəlir Ağdərə istiqamətində. Buradan da gedir Xankəndiyə. Çıldıran, nə bilim, Kəlbəcər. Bu istiqamətdə magistral yoldur bura. Burada da Ümidvar qardaşımızın, atasının, bacısının və bacısı uşağının şəhid olduğu yerdir. Allah qəni-qəni şəhidlərimizə rəhmət eləsin. Qazilərimizə, veteranlarımıza can sağlığı versin. Allah Azərbaycan dövlətini qorusun. Amin. Var olun, sağ olun. Şükür bugünə ki, gəlib ziyarət edirik. Vaxt var idi ki, dodağımız vallahi qocaları deməyin məsələ var. 99 yerdən deyildi parçalar dodağımız ki, yəni gedib oranı görərdik. Şükür Allah'ın bugünə. Bir daha Allah şəhidlərimizə rəhmət eləsin. Başınız sağ olsun. Allah bütün ölənlərimizi, bütün şəhidlərimizi rəhmət eləsin. Allah sənin də o gözəl atana, o şəhid atana rəhmət eləsin. Sağ olun, var olun. Sənin atan qoçaq döyüşçüydü. Sağ ol, var ol. Təşəkkür edirəm hər birinizə. Sağ olun, sağ olun.